Dinməz şairimiz Görünboy torpağının fəxri şairi Kazım Rəhimliyə ucallatlarına, üstadlara, dünyası beş üstadlara da bildirir. Kazım Rəhimli zamanında yazıb ki, ömrümüzü yaşamışım. Bilmirəm mən, bilirsənmi? İllər ötüb qocalmışım. Bilmirəm mən, bilirsənmi? El çəkmirdin canan niyə? And içirdin yerə, göyə. Ayrı düşdük nədən, niyə? Bilmirəm mən, bilirsənmi? Rəhimli də ona saldın. Gah küstürdün, gah ucaldın. Bir busə də borçlu qaldın. Bilmirəm mən, bilirsənmi? Kazım Rəhimliyə, ustadımıza rəhmət, sizlərə can sağlığı duyuyorum.